Mən Aygün Hesanoğlu, yazıcı, dramaturg, Beynakol Süt ve İnkişaf Fondu'nun üzvü, filoloji üzeri felsefe doktoru, İstanbul'daki Azerbaycan Eğitim ve Kültür Derneği'nin başkanıyım. 8 yıldır İstanbul'da yaşıyorum ve burada öğrendiğim, gördüklerim məni həddindən artık narahat etti ve bu video'nu, bu video müraciəti paylaşmaya mecbur etti. Azərbaycanın çox strateji, önəmli bir möv ö, mövqeyi olan Naxtəvan Müxtar Respublikasının rəhbəri Hörmətli Vasif Talıbova müraciət edirəm. Hörmətli Vasif mənim. Azərbaycan Respublikasının prezidenti Heydər Əliyev vaxtilə sizə Naxtəvana etibar edəndə sizin Naxtəvana və Naxtəvanlılara gözəl sahiblənəcəyinizi düşünərək etibar etmişdi. Və mənim eşitməyimə görə Naftçıvanla həqiqətən də sahib çıxılsınız. Küçələr təmiz, gözəl. Səs-küy yox, qarma-qarışıqlıq yox. Hər yer təmir olunub. Amma Naftçıvanlar haqqında eyni sözü demək olmaz. Naftçıvanın ilmini faizi Bakıdadır. 60 faizi Türkiyədədir. Qalan faizlə Naftçıvanı Təmiz saxlama çox asandır. Amma mən sizi dəvət edəm İstanbula. Və Naxçıvanlıların kütlə böyürəyi yaşadığı məhəllələr də e, dəvət edirəm. Çünki İstanbulda elə məhəllələr var ki, o da küçədə gəzərkən üzünü Naxçıvanda hiss edirsən. Hər kəs Naxçıvan ləhcəsi ilə danışır. Mən Naxçıvanda heç oğul olmadım. Eee, orada ziyarət etmək istədim bir çox e, tarixi abidələr var, türbələr var, məqbärələr var. Ən azından Hüseyn Cavədə məzarını ziyarət etmək istərdim. Lakin mənə ən çox narahat edən illərlə sizin e, Naxtəvanə rəhbərlik etdiyiniz dövrdə müxtəlif səbəblərdən Naxtəvanə daşınan e, və burda yerləşən əhalinin vəziyyətidir. Bu əhali buraya iş arxasında gəldi. Naxtəvanədə iş olmadığı üçün gəldim. Və dünən mən bir Naxtəvanlı qızla danışdım. Bu qızın 24 yaşı var uşaq olarkən gəlib bura İstanbul'a və məktəbə getməyib, oxumaq, yazmaq bilmir. İlmi, 24 yaşında bir xanım, özündə iki evladıdır. Və bu gün Naxtəvan'dan gəlib buraya uzun illər ərzində yerləşib. Özü demək, öz uşaqları məktəbə getməyib. Sondan bu uşaqlar böyüyüb Ə onların da ailə qrupları. Onda da sənədlərinin vaxtı bitdiyinə görə rəsmləşdirə bilməyiblər. Onların da övladı məktəbə getməyib. Və o məktəbə getməyən ikinci nəslin Afiq ailə qurmaq yaşa çatır. Əskər yaşında olan oğlan uşaqları var. Evlənmək yaşında olan qızlar var ki, yazmaq, oxumaq bilmirlər. Və ən dəhşətlisi bu ailələrin 100%-də hətta 80%-i İstanbuldakı yeraltında, yəni zizəmi qatlarında yerləşən tekstil tikiş fabrikalarında çalışılır. Və orada 10 yaşında belə çalışan naxtivanlı uşaq var. 12 yaşında çalışan qızlar var fabrikalarda. Çünki məktəbə gedə bilmirlər küçələrdə qalmasın deyə valideyni dedi ki, hə bir az ailəyə qatqısı olsun. deyə fabrikada işə qoyub. Olaq günəş görmədilər. Hamısı vitamin əskikliyi ilə böyüyəcəklər. Ən dəhşətli şey zehniyyətdəki, təhsildəki boşluqlandı. Türkiyənin çox dəyişən bir siyasəti var. Buna Türkiye'de dengesiz değiller. Ee, neden? İstenilen bak Türkiye e, öz e, menafiyeli için muharebeye girebilir. Veya Türkiye'nin e, iktisadi vaziyeti yükselebilir. E, çetin vaziyete düşebilir. Hazırda koronavirüs döneminde birçok tekstil fabrikaya bağlandı. Və bu insanların çoxu işsiz qaldı. Biz onlara yardımlar təşkil etdik. İstanbulda ə, Türkiyədəki Melekler Qadınlar qrupu adından ə, Azərbaycanlı xanımlar ə, bunu mətbuatdan öyrənə bilərsiniz kimlərin olduğunu. Yüzlərlə Naxçıvanlılar insana, tələbəyə və ya ə, ailələrə yardım etdik. Lakin bizim etdiyimiz yardım onların heç necədə ilə 1 aylıq e, yemək pulu belə deyil. Yəni bizim gücümüz nəyə çatdısa, türk vətəndaşlarının dəstəyi ilə bunu etmişik. Bəs hardadır Naxçıvanın dəstəyi? Buna da ailələr var ki, əsəbən mən biri, birini artıq bir neçə ailəni siyahıya almışam amma biri haqqında danışacağam. Əskərbəh bəhlüloğunun ailəsi ad soyadı dəyişiklikdə ola bilər, yəni dəyişik deyə bilərəm. Ailəsə iki uşaq var, Zilzəmə qatında yaşayırlar. Uşaqların ikisi xəstədir. Birin gözü görmür. İnsan zəriyil sənədlərim yoxdur, vətənə qayıda bilmirəm ona görə. Yol pulum yoxdur deyir. Naxçıvan Azərbaycan üçün həddindən artıq strateji əhəmiyyətə sahibdir. Bunu siz bir e, siyasi rəhbər olaraq bilirsiniz. Yəni ermənilər Dağlıq Qarabağə nə zaman iddia etmək haqqını səhləndilər? Dağlıq Qarabağda dövlət görevlərinə ermənilər gətirildi və o yerli mənətlər e, Dağlıq Qarabağdakı gənclərə iş vermədilər. E, i̇nsanlara əkib biçmək üçün e, tarlalara su vermədilər bütün inzibati binaları ermənlər tərəfindən tikdilər, yol belə çəkmədilər. Və insanlar işsiz, yolsuz, susuz, dəstəksiz qaldıqları üçün o ərazini tərk etdilər. Nəticədə bu gündədim Azərbaycan 30 ildir qar Qəzdaq Dağlıq Qarabağ problemi ilə qarşı qarşıyadı, savaşı, e, nə qədər şəhid verib Nə qədər mübarizə aparıb, nə qədər böyük problemlərlə qarşı-qarşıda. Əgər bu problem olmasaydı, bu gün Azərbaycan xalqının hətta Körpəstənin də ən zəngin kral kimi yaşamaq ə, ə, şəraiti ola, yaşamaq üçün. Eyni şey Naxçıvanda yaşanır. Mən bunu başa düşə bilmirəm. Bəyəm, məgər orada eh vesfələdə otan şəxslər, vətəndaşlar qarşısında və konstitusiya qarşısındakı borclarını Hiss etmirsiniz lan? Bəlkə sizə yalan məlumat verirlər. Mənim bu videom sizə çatacaq. Mənim bu videom sizə çatdırılacaqlar. Xahiş edirəm. Dərhal Türkiyə, İstanbul şəhərinə avtobus göndərin. Biz burada illərlə sənədsiz qalmış. Sənədsiz qaldıqları üçün mövcud olmayan insanları Naxçıvana göndərin. Yəni vətəndaşlığınıza sahib çıxın. Bu insanların bu da sənəd alması prosesi çox uzun çəkir. Bəli, biz səsimizi qaldırdıq. Biz də dənəklə məzində məktəblər açdıq. Amma heç ona da normal bir dəstəyimiz yoxdur. O məktəblər də binalarda yerləşirlər. Həyətləri yox, idman salonları yox, heç bir imkanları yox. Sadəcə otaqlarda oxu, yazmaq öyrədirdil bu da dənəklə. Və onlardan birinin Məzini İbrahimov adına məktəbi. Mən həyəcanla danışıram. Çünki hər gün bu məsələlə məndə e, e, dəhşətə gəlirəm. Yəni necə olur bir ailədə 3 nəsil oxumur? Təhsildən xəbərsizdir. Deyəcəksiniz ki, məsuliyyətsizdir. O zaman siz dövlətə məsuliyyətinizi və sizə məsuliyyətinizi irəli qoyun, qoyun və vətəndaşlarınızı bir vətəndaş kimi təhsil haqqlarını, yaşam haqqlarını, iş haqqlarını təmin edin. Azerbaycan prezidenti size güvenmiştir. Bugünkü Azerbaycan prezidenti Cenab-ı İlham Əliyev de size güvenlik ki siz oldasınız o vesvedesiniz. Bu insanların yaşama hakkı vardır. Bu insanlar gelip burada fabriklerde çalışırlar. Megen Naxçıvan'da dikiş fabrik açmak mümkün değil mi? Ben size söyleyeyim. Eğer Naxçıvan'da 5-10 dikiş fabrikası açsanız İstanbul'dan bu kadarları gönderiyorlar. Hamsı tecrübeli. Hamısı budur artıq. İllərlə işləyib, bütün sistemi öyrəniblər. Qo dünya markaları istehsal edsinlər. Nədən Naftçivanda bir geyim markası olmasın? Dünyəyə çıxacaq bir ə, ə, firma olmasın? Niyə Naftçivanın o gözəl təbiətinin yetişdirdiyi məhsullar üçün onları əkib, biçib dünyaya, beynəlxalq aləmə çıxartmaq üçün şərait yaradılmasın? Hə, bilirəm Naftçivanda pabrikalar var amma gölünü o qədər yetərli deyil ki, insanlar o da evlərinin qapısını bağlayıb gəlib burada zizzəmlərdə yaşayılad. İnsanlara yaşam haqqı vermək bir vəzifə sahibinin və üstəlik də prezidentin and içib üzərinə aldığı bir vəzifədir. Və sizdən ümid elirəm ki, bu məsuliyyəti hiss edərək və bu məsuliyyətin qarşısında Borcunuzu yerinə yetirərək nağçivanlı sahib çıxdığınız qədər nağçivanlara sahib olacaqsınız. Mən sizdən avtobus gözləyirəm. Facebook-da səhifəm var. Müraciət edə bilərsiniz. Eee, bir baş biz o avtobus gəl nə qədər e, sənəd olmayan e, nağçivanların siyasətinə ala və onları vətənə göndərərək, bunlar budur Azərbaycanın analoqsuz inkişafının Gözdən salacaq, prezidentin də sizin əmininizi gözdən salacaq belə vəziyyətdə yaşamasınızlar. Bu insanların üzünə baxanda Azərbaycanın o dünyaya təqdim etdiyi bütün rəqəm də sıfıra enir. Bütün rəqəm də sıfıra enir. Həkimə gedə bilmir. Haqqını tələb edə bilmir. Təhsil haqqını e, e, təmin edə bilmir. Bu insanların bir çoxunun sənədləri belə yoxdur, pasportları vaxtı keçib. Mən sizdən çox-çox xahiş edirəm. Adınıza layiq. Hüseyn Cavitlər keçisdən Naxtəvanə layiq. Vətəndaşlarımıza həyat təqdim edin. Və siz bunu bacararsınız. Naxtəvanın təbii şəraiti də buna imkan verir. Gedir altı da üstü də sərvət olan bir məmləkətin övladları bu vəziyyətdə olmamaldır. Ənaxçıvanı hədiyyə bilərsiniz. Neft yoxdur o zaman Azərbaycanın prezidentinin birajətinin əlavə iş yerləri açılması üçün kəf, e, kəndlilərə, əkinçilərə təşviq verilməsi üçün şərait yaradın. Mən sizdən bu dəstəyi gözləyirəm, cənab Vasif Talubov. Naxtçıvanlılara, Naxtçıvana sahibləndiyiniz qədər sahiblənin sahib çıxın. Eğer çıkmışsa bunu ifade edin. Biz o zaman Azerbaycan'ın prezidentine müracaat edelim.